Salam dostlar, tanışlar, bizi izleyenler. Aşağıdan səs gəldi, deyəsən itlər canavarı boğublar, gedək görək nə budur. Halal olsun. İki yandan girişib canavarı boğub solublar bilə. Kördürür. Tək görəndə çıxardı onun qabağını, adamı cırıq-cırıq edirdi. Bilin çındırıbları. Aslan paytası budur bə. Bir də tövrək aslan paytasını göstərək. Sağ olun dostlar, gələn videolarda görüşərik.